Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Ekologiya ve Təbii Sərvətlər Nazirliyi təhlükəli hidrometeoroloji hadisə haqqında xəbərdarlıq edib. Qafqaz Info bildirir ki, Bakıda ve Abşeron yarımadasında bir neçə gündür davam edən mülayim havadan sonra noyabrın 10-u günün ikinci yarısından 12-si akşam saatlerine kadar hava şəraiti qeyri-sabit kesecek. Bəzi yerlerde yağış yağacağı gözlənilir. Şimal-qərb küləyi daha da güclənəcək. Havanın temperaturu əvvəlki günlərlə müqayisədə 10 dərəcəyə qədər aşağı inəcək. Azərbaycanın rayonlarında da hava şəraiti pisləşəcək. Yağış və qar yağacaq. Bəzi ərazilərdə intensiv olacaq. Qərb küləyi güclənəcək. Naxçıvan Muxtar Respublikasında noyabr ayının 11-də hava qeyri-sabit keçəcək. Temperatur 8-10 dərəcəyə çatacaq. Nazirlik küləkli hava şəraiti ilə əlaqədar insanları ehtiyatlı olmağa çağırır. Biz isə istənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.